Hər vaxtınız xeyir, hörmətli dinləyicilərimiz. YouTube kanalımızın üzvləri, video paylaşım layihəmiz davam edir. Yeni təlimlərimiz, yeni mövzularda sizlə bugün bir daha görüşürük. Bundan öncəki mövzularda sətəm işçiləri və menedjerlər, supervizorlər və digər sahədə olan işçilər üçün müəyyən məlumatlar vermişdik, müəyyən tövsiyələr vermişdik. Bugünkü mövzumuz isə öbürü mövzulardan keçid aldığımız kimi, əvvəlki mövzulardan keçid aldığımız kimi standartlar, yəni biz orada OSAS qeyd eləmişdik, ISO standartları qeyd eləmişdik. Bu standartlar nədir, bu standart bizə nə üçün lazımdır? Sualımız da gördüyünüz kimi, mövzunun özündən göründüyü kimi sualımız standart nədir? What standard? Müxtəlif sahələrdə işləyən işçilər təbii ki, müxtəlif bilik və bacarıqlara sahibdirlər. Müxtəlif institutlarda, müxtəlif təhsil ocaqlarında təhsil alırlar. Müxtəlif iş yerlərində, müxtəlif müəssisələrdə çalışırlar, təcrübələrə sahibdirlər. Və hər bir işçi özünün bilik və bacarıqların iş sahəsində tətbiq etməklə məşğuldur. Belə qeyd edək ki, işlərimizdə standartların rolu nədən ibarət olacaq? Deyək, bir model götürək, məsələn, bir neçə işçi hətta eyni təhsil müəssisəsində oxuyub, təhsil alıb, gəlib eyni müəssisədə işləməyə, çalışmağa başlayırlarsa, onların hətta eyni işi görsələr belə, onların işə yanaşma tərzləri təbii ki, müxtəlif olacaq. Çünki iş prosesi fərdlərin yanaşmasına görə müxtəlifləşir. Müxtəlif ölçülərdə, müxtəlif parametrlərdə olur. Ona görə də bu müxtəlifliklərin aradan qaldırılması üçün, ortaq bir yolun, ortaq bir istiqamətin müəyyənləşdirilməsi üçün biz standartlardan istifadə edirik. Yəni, eyni məqsədlə də bu standartlar yaranmışdır. Müxtəlif ölkələrdə, yəni hər ölkənin özünü standartlaşdırma bazaları, yəni standartları vardır, mövcuddur. Beynəlxalq standartlar mövcuddur ki, mən bunlardan az sonra bəzi nümunələri qeyd edəcəm və bəzi nümunələri sizin nəzərinizə çatdıracaq. Şirkətlərdə, müəssisələrdə işlədiyimiz zaman bizim istifadə etdiyimiz prosedurlar da bu qəbildən olan, yəni onlar da standartlar kimi iş prosesinin, yəni hər hansı iş prosesinin ümumiləşdirilməsi, yəni ortaq yolun seçilməsi, yəni əgər bir bina nəzərə alsaq, yəni müxtəlif universitetləri bitirmiş mütəxəssislər, yəni arxitektorlar, inşaatçılar, eyni binanı müxtəlif formalarda tikmək və yaxud da müxtəlif qaydalardan, müxtəlif formalardan istifadə edərək tikmək istəyə bilərlər. Yəni, bu normaldır. Yalnız şirkətin içərisində, şirkətin daxilində və yaxud da binanın hansısa bir hissəsinin tikintisində ortaq bir yolun seçilməsi üçün təbii ki, bizim bu standartlara və yaxud da bu prosedurlara ehtiyacımız var. Standartlar müxtəlif sahələri əhatə edə bilər. Yəni, həm tikinti sahəsində ola bilər, qida sahəsində ola bilər, informasiya texnologiyaları sahəsində ola bilər standartlar, mühasibatlıq sahəsinin özünün standartları var, kommersiya sahəsində təbii ki, başqa standartlar var. Tikinti və neft sektorunun özünün içərisində müxtəlif sahələrin müxtəlif standartları mövcuddur ki, yəni bunlar da spesifik sahələrə görə tələb olunan zaman tətbiq olunur və istifadə olunur. Yəni, nəticədə bu standartlar bizim həyatımızı, yəni iş həyatımızı, iş təcrübəmizi, iş prosesimizi yüngülləşdirməkdən və hamının eyni yoldan istifadə edərək bir işin görülməsində ortaq nəticələrə, yəni bənzər nəticələrə çatması üçün lazım olan bir vasitədir. Gəlin görək, hansı standartlar mövcuddur. Ən məşhur bizim rast gəldiyimiz və yaxud da sizin də öz iş yerinizdə bildiyiniz standartlardan ISO 9001 və digər ISO standartları, 14001 və s. digər ISO standartları yəqin ki, işitmişsiniz, tanıyırsınız. ISO seriyası standartlar çoxdur, yəni həddindən artıq çoxdur. International Standards Organization, yəni bunların da müxtəlif sahələr üzrə standartları var. Yəni təbii ki, bu standartların bir müəssisədə hamısının tətbiq edilmə zərurəti yaranmaya bilər,
olmaya bilər. Yalnız bu spesifik sahələr üzrə hansı standartlar bizə lazımsa, təbii ki, iş prosesimizdə biz həmin standartları araşdırırıq, öyrənirik və tətbiq edirik. Bu standartların tətbiq olunması bizə həm də beynəlxalq səviyyədə xidmət göstərməyə imkan verir. Əgər biz hansısa bir standartı tətbiq ediriksə, məsələn ISO 9001 standartını tətbiq ediriksə, dünyanın başqa bir ölkələrində, məsələn Avropada, Asiyada fərq etməz, hansısa bir ölkələrdə biz hansısa bir şirkətlə fəaliyyətə başlayırıqsa, iş fəaliyyətinə başlayırıqsa, ilk soruşulan şey, ilk öyrənilən şey bizim hansı standartlar əsasında işləməyimiz olur. Təbii ki, biz onlardan soruşuruq, onlar bizdən soruşur. Çünki işləmə metodları, işləmə standartları əgər ortaqlıq olmasa, ortaqlıq təşkil etməsə, idarə etmə standartları ortaqlıq təşkil etməsə, işləmək və yaxud da əməkdaşlıq etmək ilk vaxtdan qeyri-mümkün görsənə bilər. Yəni, onun üçün də hər iki şirkət, hər iki müəssisə bir-birinin istifadə etdiyi standartlarla tanış olurlar və yaxud da biz hansısa bir məhsulu buraxırıq. İlk soruşulan bizdən bu məhsul hansı beynəlxalq standartın tələblərinə cavab verir sualı ola bilər. Yəni, bu qəbildən də ISO standartları, ISO kateqoriya standartları mövcuddur. Gördüyünüz kimi, onlarda bu sadəcə nümunələrdir. ISO standartları yüzlərlə ISO standartı, yüzdən yuxarı ISO standartları saymaq olar ki, müxtəlif seriyalarda, müxtəlif spesifik xidmət sahələrində, istehsal sahələrində xidmət etmək üçün yaradılmışdır. Mən bəzi nümunələri deyəcəm və keçəcəm digər standart qruplarına ki, ümumi məlumatımız, ümumi informasiyamız olsun bu barədə. 9001 dediyim kimi keyfiyyətin idarə etmə sistemidir, onun üçün tələb tətbiq olunur. Sonra ISO 27001 Information Security, yəni informasiyaların qorunması, yəni təhlükə, informasiya təhlükəsizliyi idarə etmə sistemidir. ISO 14001 Environmental Management, yəni ətraf mühitin idarə olunmasıdır. ISO 17025 Testing and Calibration Laboratories, laboratoriyaların test və kalibrasiya işləri üçün akreditasiyanın alınması. 22000 qida sənayesinin təhlükəsi, qida təhlükəsizliyi standartıdır. ISO 31000 Risk Management və s. Yəni, bunları bu ISO standartları sertifikatlarının siyasını, yəni ISO standartlarının siyasını siz ISO yəni internet səhifəsindən də oradan o siyahları əldə edə bilərsiniz və tanış ola bilərsiniz ki, ISO standartları hansı əhatələri, yəni hansı spesifik sahələri əhatə edir. Digər standart isə AZME-dir, AZME standartıdır. Yəni AZME standartı da digər standartlar kimi özünün yəni kateqoriyaları var. Sonra yəni burada daha çox istehsal sahələri nəzərdə tutulur. Yəni burada tikinti sahələri, ondan sonra burada metal konstruksiya, yəni qeyri-dağıdıcı yolla yoxlama və digər sahələr üzrə müxtəlif növ standartlardır ki, bunlar da iş prinsipində, yəni öz hansı işin necə görülməsi, yəni dediyim kimi həm tikinti, həm nefqaz sahəsində olan tikinti işlərində necə görülməsi və həmin kriteriyaların müəyyən olunmasına xidmət edir. Sonra digər standartlar, məsələn API standartları var, American Petroleum Institute. Sonra BS standartları var ki, British Standards olaraq açıqlanır. Və bunlar da müxtəlif sahələri, mən yəni bu qısa vaxtda bunların hamısını saymaq istəmirəm. Çünki bu standartlar ümumilikdə götürəndə yüzlərlə, hətta minlərlə sayda mövcuddur. Yəni, sadəcə dediyim kimi, hansı spesifik sahəyə aiddirsə, bizə lazım olan standartı götürüb tətbiq edirik və yaxud da istifadə edirik. Digər standart IN rast gəlmişsiniz. Mütləq əminəm, müxtəlif Avropadan gələn malların üstündə mütləq Avropa standartlarının markası olaraq həmişə rast gəlirik. CE mark olur. Yəni, Community de Europe. Yəni, bu da onun nümunəsindən biridir. Yəni, bu deməkdir ki, həmin IN standartları ilə istifadə olunur. BSIN kateqoriyası var. Bir, British Standard və IN standartları ola, yəni ki, rast gələ bilərsiniz bu kateqoriyada. Yəni, bunlar da Avropa Birliyi ölkələrinin standartlarıdır. Bundan əlavə də müxtəlif ölkələrin özünün standartları mövcuddur. Yəni, götürək ilə bizim öz respublikamızda Azərbaycan standartları, yəni AZİS, bəzi beynəlxalq standartları biz götürüb tətbiq etmişik, yəni onlardan istifadə edirik.
Öncədən bizdə sovetlər zamanından qalan bəzi standartlar mövcuddur, dəyişdirilib, müəyyən dəyişdiriklərlə qəbul olunub, hələ də istifadə olunur. Məsələn, qostlar. Rusiyada yenə qostlar mövcuddur. Keçmiş sovet respublikalarında digər qost standartları yenə də mövcuddur, işləyir. Bəzi ölkələrdə bəzilərində beynəlxalq standartları tətbiq ediblər. Və digər ölkələrdə, Avstraliya, Yeni Zelandiya, Kanada və digər ölkələrdə, Amerikada və s. ölkələrdə hər ölkənin özünün standartlaşdırma orqanları, təşkilatları və onların standartları mövcuddur. Və bəzi bu ölkələrdən inkişaf etmiş ölkələrin standartlarının isə beynəlxalq səviyyədə tanınıblar, qəbul olunublar və dünyada ticarət bu standartlar əsasında aparılır. Yəni, istehsal prosesi də bura aiddir, alqı-satqı prosesləri, xidmət sahələri həmin bu standartlaşdırmanı, standartları özündə əks etdirir və onlardan istifadə olunur. Yəni, standartlar barəsində bu qədər yəni, ümumi məlumat verməyə çalışdım. Növbəti video paylaşımda biz demək, ISO 9001 standartı ilə yaxından tanış olacaq. Yəni, mən sizə daha ətraflı məlumat verəcəm. Çünki hər bir şirkətdə lazım olan standartlardan ən əsası ISO 9001-dir. Yəni, ətraf mühit ekologiya sahəsində ISO 14001, yəni bu barədə bizim ayrıca videolarımız olacaq, biz danışacaq bu barədə. Və bugün OSAS, yəni hal-hazırda OSAS adı ilə, OSAS 18001 adı ilə tanınan, çox yaxın zamanda isə ISO 45001 standartına kimi qəbul olunacaq. Sətəmin idarə olunması, yəni ki, sağlamlıq və ətraf mühitin idarə olunması standartının tələbləri ilə tanış olacaq. Bugünlük bu qədər. Çox sağ olun. Yəni, YouTube kanalımıza abunə olun və növbəti videolarda görüşərik. Çox sağ olun.